Bir vaxtlar o bir Hərcai mahnısını oxudu, elə onunla da məşhurlaşdı. Biz də onu o dövrdə Hərcai mahnısına görə sevirdik. Daha sonra o artıq Türkiyənin özündə belə sevilməz bir şəxsə, müğənniyə çevrildi. Çünki səsi o deyildi, artıq mahnılarını da dinləyən yox idi. Amma nədənsə bu sevilməyən müğənnini Azərbaycana bəhbəhlə çağırıb Bakıda onu konsert vermək üçün dəvət ediblər. Və Bakıya gələndə bu sevilməyən Türkiyəli müğənni Çelik Azərbaycanlı tamaşaçıya qarşı kobudluqlar eləyir. Baxın, burada görüntüsünü də nümayiş etdirirəm. Onların əlini itələyir, onları yana itələyir, onlarla şəkil çəkdirmək istəmir, onlarla diyaloqa girmir. Belə müğənni, belə adam, daha doğrusu belə adamlıqdan çıxmış adam bizim nəyimizə lazımdır? Bunu bura niyə gətirirsiniz? Azərbaycana o müğənniləri gətirin ki, Azərbaycan insanına, Azərbaycana, Azərbaycanlılara hörmət eləsin. Bizə hörmət eləsin ki, biz də ona hörmət eləyək. Əgər Çelik bizə hörmət eləmirsə, biz də ona hörmət eləmirik. Əgər bir Azərbaycan qadını, bir Azərbaycanlı uşağı Çelik əli ilə belə itələyirsə, inanın ki, onun Bakıya gəlməsi bizə lazım deyil. Türkiyədə o bu hərəkəti eləyə bilərmi? Xeyr, onun başını əzərlər.